Azərbaycanlı xalq rəssamı Toğrul Nərimanbəyovun şəxsi kolleksiyalarda saxlanılan əsərləri ilk dəfə geniş ictimaiyyətə təqdim olunub. Oktyabrın 5-də Viyanadakı Azərbaycan Mədəniyyət Mərkəzində xalq rəssamı Toğrul Nərimanbəyov və əməkdar rəssam Əsmər Nərimanbəyovanın əsərlərindən ibarət Nəsillərin Rəng Dünyası adlı sərgi açılıb. Azərbaycan Mədəniyyət Mərkəzinin rəhbəri Leyla Qasımova bildirib ki, Toğrul Nərimanbəyovun yaradıcılığını müxtəlif dövrlərində ərsəyə gətirdiyi əsərləri bu sərgidə toplanıb. SSR ve Azerbaycan Devlet Mükafatları Laureatı, Xalq Rəssamı Toğrul Nərimanbəyov ve İstedadlı Heykeltaraş Azerbaycanın Əməkdar Rəssamı Elmira Hüseynovanın ailəsində dünyaya göz açan Əsmər Nərimanbəyova hələ uşaq yaşlarından rənglər dünyası ilə tanış olub. Bu yaradıcı mühit onun əsərlərinə təsirsiz ötüşməyib. Rəssam yaradıcılığında özünə məxsus dəst xətt seçib və əsərlərində bu fərqlilik aydın hiss olunur. Nəsillərin Rəng Dünyası sərgisi oktyabrın 7-sinə dək geniş ictimaiyyət üçün açıq olacaq.